Herkes salamlar dostlar. Çoxdandır uzaq yol videoları ilə bağlı kommentlerde ve mesajlarda bildirirsiniz. Artık uzaq yol videolarına başlamağa karar vermişim. İlk videomuzu ancaq cennet diyara eləyəcəyik. Herkesin daxilyanma mərik avtomobilinle rahat getdiyi bir əraziyə biz tam elektrikli bir avtomobilinle Azərbaycanda ilk dəfə olaraq gedəcəyik. Yolumuz Qarabağadır, Şuşaya gedirik. Avtomobili gecədən mən şarja qoymuşdum. 100% şarjımız olsun ki rahat gedək. Bağlı tam şarj olur. Ondan sonra göstərim. 100% şarj olub artıq avtomobil və özü enerjidən ayırıb. Yol ərzində haralara gedəcəyik, hansı marşrutla gedəcəyik, nə qədər enerji sərfiyyatımız olacaqsa hər birini mən sizə tam detallı şəkildə izah edəcəm. Deməli dostlar, artık biz yola çıkmağa hazırıq. Gəlin mən sizə göstərim hansı istiqamətlərdən gedəcəksə və çatdığımızda nə qədər enerjimiz qalacaqsa. Deməli bu EBETA Route Planner tətbiqidir. Həmişə istifadə elədiyim və sizlərə də elektromobil sürənlərə də tövsiyə elədiyim proqram. Deməli biz yola çıxırıq, Şamaxı istiqamətində gedəcəyik. Şamaxı istiqamətindən Kürdəmirə tərəf dönəcəyik və Kürdəmir Aspetrola biz çatdığımızda artıq 56% enerjimiz qalacaq. Biz burada harca 1 saatlik 55 dəqiqəlik bir vaxt itkisiylə avtomobili 100%-ə qədər şarj eləyəcəyik və daha sonra yola çıxacağıq. Şuşaya çatdığımızda isə 40% enerjimiz qalacaq. Bu marşrutla getməyimizə səbəb biz əslində Salyan istiqaməti ilə də gedə bilərdik və Salyanda da və yaxud da Ələtdə də avtomobili şarj eləyib 100%-lə yola çıxa bilərdik. Sadəcə olaraq bu marşrutla getməyimizdə əsas səbəb odur ki, digər marşrutlarla getdiyimizdə biz artıq Şuşaya çatanda 20-25% enerjimiz qalır. Şuşada isə avtomobili hansı şəraitdə şarj eləyəcəyimiz, amperin hansı dərəcədə olacağını bilmədiyimizə görə bu marşrutu seçmişik. Çünki Kürdəmirlə Şuşa arasında relyef ciddi fərq eləmir. Ona görə Kürdəmirdə şarj edib Şuşaya getməyə daha rahatdır. Görürsünüz 40% enerji ilə göstərir ki, proqram biz çatacağıq. Növbəti gün isə artıq Bakıya qayıtdığımızda 40%-dən belə desək daha yuxarı avtomobili şarj eləmək daha rahat olacaq. Ona görə bu marşrutla biz istiqamətlənirik. Kürdəmirə doğru gedirik hazırda. 57%-lə bizim Kürdəmirə çatacağımızı göstərir. Yəni Kürdəmirdə Aspetrol var. Aspetrolda 50 kW-a qədər olan bir stansiya var. 50 kW-lıq stansiya. Biz orada təxmin olaraq 1 saatlik şarj eləyəcəyik avtomobili. Həmin şarjdan sonra tam olaraq 100% eləyəcəyik ki, biz artıq Şuşaya daha rahat gedib çataq. Əslində Şuşaya getməyimiz indi 100% bir neçə nəfər deyəcək ki, niyə fərqli yollarla getməziz? Daha rahat yollar var. Həmin yollarla da gedə bilərsiniz. Yəni burada məqsəd tamam fərqlidir. Çünki bizim Şuşada hansı formada avtomobili şarj edəcəyimiz bəlli deyil. Neçə amper götürəcəyimiz, enerjimizin necə olacağı bəlli deyil. Ona görə maksimal dərəcədə nə qədəri çox yüksək enerji ilə çatsaq, o qədəri bizə daha xeyir olacaq ki, daha az müddətdə avtomobili şarj edə bilərik. Yəni, ciddi şəkildə hazırda Şamaxıda dumana düşdü. Yol demək olar ki, görünməz vəziyyətdədir. Biz avtomobili şarj elədikdən sonra 126 km biz məsafə gəlmişik. 126 km-də hər 100 km-ə 18 kW sərfiyyatımız olur. Havanın temperaturu artıq 5 dərəcədir və kondisioner də qoşuludur, peç belə deyək, qoşuludur istilik sistemi. Elektromobil sürənlər və yaxud da elektromobilə keçmək istəyənlər biraz ehtiyat edir ki, uzaq yol gedəndə, hava çox soyuq olanda enerjimiz tez bitər, peçi qoşa bilməyəcək, daha çox enerjimiz gedər. Yəni, avtomobildə, sizin elektromobildə istilik pompası varsa, istilik pompası olduqdan sonra bu kimi yəni, problemlər yaşamırsınız ki, ciddi şəkildə enerjinizin düşüşü olsun. Ona görə rahat şəkildə siz istifadə edə bilirsiniz. Gəlmişik hazırda Kürdəmirdəyik, Kürdəmir Aspetroldayıq. Burada bizim belə bir stansiyamız var. 50 kW-lıq stansiyadır. Saatdə 50 kW bizə enerji verir. Fast charger sayılır. Və biz buradan avtomobili tam 100% şarj eləyəndən sonra çatdığımızda təxmin olaraq 40-42% enerjimiz qalacaq. Yəni bu bizim EBETA Route Planner-dakı planlaşdırmamızdan irəli gələn rəqəmlərdir mən sizə deyirəm. Real rəqəmləri artıq biz çatanda görəcəyik. Və hazırda avtomobil şarjdadır. Gəlin mən sizə şarjı göstərmək istəyirəm. Biz avtomobili CCS2 ilə şarj eləyirik. Bizim belə bir keçiricimiz var ki, CCS2-dən Tesla-ya, Amerika Tesla portuna belə bir keçiricidir.
Biz bununla avtomobili şarj edirik. Gəlin, mən sizə stansiyadan da göstərim. 47 kW enerji verir bizə. Və buradan görürsünüz 61% artığı var. Biz 56% ilə çatmışdıq. Və 4 dəqiqəyə artıq 61% olub. 1 saat biz təxmin olaraq burada olacağıq. Ərazidə onsuz da restoranlar, kafelər var. Həmin yerlərdə də vaxt keçirəcəyik. Mən avtomobilin salonundan göstərmək istəyirəm sizə şarjı. Saatda 46 kW biz enerji götürürük. Və təxmin olaraq bir də 50 dəqiqə vaxt lazımdır ki, bizim limitimiz 100% olsun. Dostlar, Füzuli şəhərindəyik. Arxa hissədə görürsüz, ermənilərin daşı daş üstündə qoymadığı köhnə Füzuli şəhəridir. Bu tərəfdə isə yeni salınmış Füzuli şəhəridir. Və bizim haradasa 60 kilometrə yaxın məsafəmiz qalıb Şuşa şəhərinə çatmağa. Hazırda 65% enerjimiz qalıb. Təxmin olaraq 25-26% enerji bizə lazımdır ki, Şuşa şəhərinə çataq. İndi hərəkəti davam elətdirəcəyik. Sadəcə bu mənzərəni görüb dayanmasaydı olmazdı. Planlaşdırmışdıq ki, 40% enerji ilə təxmin olaraq çatacağıq. Hazırda 43% enerjimiz var. 43% ilə çatmışıq artıq. Ümumi sərfiyyatımızı mən göstərmək istəyirəm. Kürdəmirdən bura 231 km məsafə gəlmişik. Bu məsafədə biz 16 kW, 100 km 16 kW enerji sərf eləmişik. Ümumilikdə həm eniş, həm yoxuş oldu. Ona görə bu sərfiyyat, yəni çox ideal sərfiyyatdır və havanın temperaturu da 8 dərəcədir. Yol boyu peçdə işləyib. Hazırda biz otelə yerləşəcəyik, avtomobildə yəqin ki, oteldə şarj edəcəyik. Şu oteldə belə şarj stansiyaları var. Şarj az şirkətinə məxsus stansiyalardır və hər biri sərf eləmirəmsin Type 2 də var. Type 2 7 kW verir və bir ədəd də Type 1 stansiyaya qoyulub burada. Type 1. Biz Type 1 ilə də avtomobili şarj edə bilərik. Belə bir keçiricimiz var. Type 2 ilə də hər ikisi üçün də keçiricimiz var. Kimin avtomobilində keçirici yoxdursa və yaxud da hansısa bir problem varsa, şarj edə bilmirsə, burada xüsusi olaraq belə bir yer də düzəldiblər. Həm 3 faza ilə siz avtomobilinizi şarj edə bilirsiniz. Belə bir 5 pinli 3 faza yerdə qoyublar. Və kənarlarda da adi şuko rozetkaları dediyimiz rozetkaları da yerləşdiriblər. Və çox rahat şəkildə avtomobilinizi şarj edə bilirsiniz. Heç vaxt bunu spiral şəklində saxlamayın. Çalışın tam açın. Yığmağa başladı artıq. Deyəsən, burada pulsuzdur, aktivləşdirməyə ehtiyac yoxdur. Tamamilə ödənişsizdir. Heç ödəniş eləməyə də və yaxud da aktivləşdirməyə də ehtiyac yoxdur. Tamamilə ödənişsiz şarj stansiyalarından istifadə edə bilirsiniz. Tam yeni restorasiya olunmuş yuxarı Göhtaraqa məscidi. Artıq istifadəyə verilib.
Şuşadakı ikinci günümüzdür. Gedirik artıq maşını götürməyə. Xüsusi məqamlar var, onları qeyd eləmək istəyirəm ki, gəlmək istəyənlər olsa, məlumatları olsun. Deməli, Şuşaya gəlmək üçün yolumuz qarabağa.az portalı var. Oradan qeydiyyatdan keçirsiniz. Şəxsi avtomobillə gəlmək istəyirsinizsə, şəxsi avtomobilinizi və sərnişinlərin hər birini qeydiyyatdan keçirmək mütləqdir. Otel məsələsinə gəldikdə bir neçə otel var. Şuşa oteli, sonra Xarı Bülbül otel və Qarabağ oteli. Xarı Bülbül və Qarabağ otelləri eyni qiymətdir. Təxmin olaraq 180-200 manat civarında dəyişir bir nəfər üçün. Şuşa oteli isə nisbətən bahadır. 350-400 manat civarında dəyişir. Ancaq hostel də var bir dənə. Deməli, hostelin də qiyməti 60 manatdır bir gecəsi bir nəfər üçün. İstədiyinizi seçib qala bilərsiniz. Hamısının şəraitləri çox əladır. Heç bir şəraitsizliyi də yoxdur. Dünən gecə artıq saat 12 idi. Avtomobil tam şarj oldu. Mən sizə göstərim. Bizim 100% enerjimiz var. 100% enerjimizə Bakıya bir şarjla çatmağa kifayət eləyəcək. Təxmin olaraq EBT Route Planner'a baxdığımızda biz görə bilərik ki, bizə 28% ilə Bakıya çatacağımızı göstərir. Ona görə yol üstü əlavə heç yerdə də şarj nöqtəsi yazmır. Ona görə rahat şəkildə avtomobili şarj etmədən biz birbaşa olaraq Bakıya qayıdacağıq. Şuşaya gəldisə, İsa bulağına gəlməsəz olmaz təbii ki. Yolumuz Qarabağdır portalından qeydiyyatdan keçənlər çox rahat şəkildə İsa bulağına gələ bilərlər. Möhtəşəm belə bir təbiət var. Belə dostlar, Şuşa səfərimiz bu qədəri yekunlaşdı. Biz artıq Bakıya doğru yola çıxırıq, hazırlaşırıq. Dünəndən avtomobilimizi şarj eləmişdik. Təxmin olaraq 97% enerjimiz qalıb. Şuşa ərazisində də bu günləri biraz gəzdik. 97% ilə Bakıya yola çıxırıq. Əlavə yəqin ki, heç yerdə avtomobili şarj eləməyəcəyik. Elə bir şarjla birbaşa olaraq Bakıya çatacağıq. Bakıya çatanda mən sizi yekun məlumatlarla tanış eləyəcəm ki, neçə kilometr yol gəlmişik, sərfiyyatımız və qalan enerjimiz nə qədər olubsa. Hazırda isə istiqamət Bakıya tərəfdir. Gəlin, mən sizə şarjımızı göstərim. 94% enerjimiz qalıb və biz 94% enerjimizlə yola çıxırıq Bakıya doğru. Artıq Bakıdayıq, gəlib çatmışıq. Gəlin, mən sizə dəyərləri göstərim. 24% ilə gəldik, çatdıq Bakıya. Ümumilikdə olaraq Şuşadan Bakıya qədər olan sərfiyyatımız isə 12 kilovat oldu. 400 kilometr məsafə sürmüşük və qalan 24% ilə son 50 kilometrin sərfiyyatına baxsaq, haradasa 14 kilovat burada göstərir, hələ 120 kilometrdə gedə bilərik. Yəni 400 kilometr sürmüşük, 14 kilovatla hərəkət eləsək 120 kilometr, ümumilikdə isə təxmin olaraq 500 kilometrdə hələ məsafə gedə bilərik. Belə. Ümumən bütün vlogu Şuşaya həsr elədim. Sizlər üçün ilk dəfə olaraq bir elektromobillə Şuşaya gedib gəldik. Sizlər üçün maraqlı bir vlog çıxartmağa çalışdıq. Ümid edirəm videonu bəyəndiniz. Suallarınız varsa Şuşayla bağlı, elektromobillə bağlı və yaxud da bu səfərimizlə bağlı və yaxud da növbəti səfərlərlə bağlı hər hansı bir təklifləriniz varsa kommentlərdə sizin şərhlərinizi gözləyəcəm. Videonu like eləməyi və kanala da abunə olmağı unutmayın. Növbəti səfərlərimiz də gələcək.